aparıcı, Zaur Kemal, qonağı olduğu hər şey daxilin efirində gözlənilməz açıqlaması ilə diqqət mərkəzinə düşüb. Big Az Milli Az'a istinadən xəbər verir ki, aparıcı ATV telekanalından daha yüksək maaşla iş təklifi aldığını bildirib. Zaur yüksək maaşlı təklifdən imtina etməyinin səbəbini də açıqlayıb. Mən 21 ildir ki, bu kanaldan uzağa getmədim. Məni ATV-yə transfer etmək də istədilər. Maaşımı da çox verəcəkdilər. Mən getmədim. Ad sana, şan şöhrətə mən burada mindim. Burada tanındım. Rəhbərlik tərəfindən diqqət varsa bizdə də stimul yaranır. Daha da qəşəng proqram aparırıq.